Pratik Python kursumuza dahil olan növbəti video dersimize hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mövzu list metodlarıdır. List metodları mövzusu çok uzun olmasın diye ben burada vesaitdeki məlumatları yerleştirdim ve hemen o vesaitde verilmiş kodların izahına bakırıq bu video ərzində ki, beləcə daha kısa bir müddətdə bütün list metodlarını nəzərdən keçirə bilərik. Lakin bundan əvvəl mən istəyərdim ki, giriş üçün sizə STR datalarının listə çevrilməsi üçün olan list metodunu sizin yadınıza salım. Çünki bunu siz istifadə edəcəksiniz və sizə lazım olacaq. Yadınızdadırsa biz deyirdik ki, misal üçün hər hansı bir söz, misal üçün yazaq ki, söz bərabərdir. Burada belə yazaq burada salam. İndi biz bu sözü əgər siyahıya çevirmek istəyiriksə, yəni sözün hər bir hərfini bir siyahı elementi kimi göstərmək istəyirəmsə, bu zaman yazıram ki, söz list, söz list bərabərdir. Sözü götürürəm, söz, nöqtə, burada split var idi yadınızdadırsa. Split'in parametri də var, onu da daxil edə bilərsiniz. Split'dən istifadə edirəm. Və əgər mən bunu bu şəkildə etdiyim zaman, bu zamana əgər mən yazsam ki, print söz list, bu zaman görün ne olur. Kodumuzu çalıştıraq ve neticeni izleyelim. Gördüğünüz gibi salam sözü bu şekilde neydi? Bir siyahıya çevrildi. Ama burada bir problem var ki, salam sözü bir tövlükte oldu bir dana siyahı elementi. Eğer ben bunun her bir harfini ayırmak istedimse, bu zaman da ben sadece olarak mesela söz list 2 diye bir değişen daxil edelim ve burada yazarım ki, list, list konstruktorundan istifadə edirəm və həmin sözü götürüb list konstruktorunun içərisinə qoyaram. Və bu zaman mən əgər print vursam və söz list 2-ni çapa çağırsam, bunun nəticəsində artıq salam sözünün bütün hərflərini bir-birindən ayırmış oluram. Əgər bu söz deyilsə, bir cümlədirsə, cümlədirsə, cümlə bərabərdir. Misal üçün yazsalar ki, salam, əziz, belə yazaq, əziz dostlar. Deməli, dostlar, belə bir cümlə olsa və bu cümləni artıq split etmək üçün mən başqa variantlardan istifadə etməli oluram. Bu zaman yazıram ki, cümlə list, baxın burada o cümlə olduğu üçün mən yazıram cümlə list, bərabərdir. Deməli, cümləni götürürəm, cümlə, nöqtə, split, split'i götürürəm və split parametri olaraq da boşluq daxil edirəm. Yəni ki, cümlənin sözlərini ayırmaq üçün bundan istifadə edirəm və nəhayət print. Cümlə list. Deməli, cümlə list bu şəkildə. Bu kodu çalışdıraq və gördüyünüz kimi salam, əziz dostlar. Bunlar bir-birindən ayrıldılar və hər biri oldu bir siyahı elementi. Bu məlumatlar çox vacibdir, çünki siz bunlardan istifadə edib, əlinizdə olan STR datalarını siyahlara çevirib, bu videoda öyrənəcəyim bütün metodları həmin siyahı elementlərinə tətbiq edə bilirsiniz. Ona görə də bir çox datamız girişdə STR kimi gəldiyi üçün STR-in listə çevrilməsi çox vacib bir əməliyyatdır. Və bundan sonra artıq biz mövzumuza giriş edə bilərik. Bu kodlar STR-in kodları dərsində, yəni listə aidiyyəti yoxdur. Ona görə mən bunları siləcəm, sadəcə yada salmaq üçün idi. Və qayıtdıq planımıza. Planda birinci list metodumuz append metodudur. Bu hazır kodu götürək, çox vaxtımız getməsin deyə. Bunu gətirək playground'a qoyaq və yapışdıraq və çalışdıraq bunu. Burada nə baş verdiyini izah edək. Deməli, ilk öncə mənim siyahımda A, B, C var idi və siyahıma D-ni əlavə edirəm. D-ni əlavə etmək üçün append metodundan istifadə edirik. Append metodu D-ni də bizim siyahımıza əlavə edir. Bir şey yada saxlayaq ki, append metodu həmişə siyahının sonuna əlavə edir mənim verdiyim elementi. Və append yalnız bir parametr götürür. Yəni siz append-in istifadə edib 2 və ya daha artıq hərfi bir hərf siyahısına əlavə edə bilmirsiniz. Yəni bunu yadımızda saxlayırıq. Və bu append metoduydu. İndi isə gəlin digər metodlarımızla tanış olmağa davam edək. İkinci metodumuz insertdir. Baxın burada insert yazılıb. Insert nədir? Insert append-dən fərqli olaraq hər hansı bir pozisiya elementi əlavə etmək üçündür. Misal üçün, insert-i də götürək və gətirək, bura yapışdıraq. Baxın, burada insert iki parametr götürür. Mən burada da qeyd eləmişdim onu. Birinci, obyektin indeksi, yəni hara daxil olunacaq obyekt və sonra da obyektin özü, yəni sizin daxil etmək istədiyiniz obyekt hansıdır. Misal üçün, siyahı 1-2-3-dən ibarətdir. Mən siyahının 0-cı yerinə,
Yəni bu 1-in durduğu yerə 0 elə əlavə eləmək istəyirəm. Gəlin bunu çalışdıraq və gördüyünüz kimi artıq siyahım 0 1 2 3-dür. Əgər mən bu 0-ı sona əlavə etmək istəyirəmsə 0 1 2 və bura 1 3 yazmalıyam. Yəni ki bu şəkildə gördünüzmü? Yəni buradan 7 axıra yerləşdirilmiş oldu. 0 1 2 3 yəni sona 7 yerləşdirildi. Ortaya da yaza bilərəm. Məsəl üçün 1 2-yə də göndərmək olar bunu eyni şəkildə. Və deməli bu iki parametr götürülmüş. Parametrlərdən biri verəcəyiniz elementin hara gedəcəyi, yəni siyahıda tutduğu yer, ikincisi isə həmin elementin özüdür. Burada bildiyiniz kimi əgər mən burada salam yazsam, salamını yazmadıq, salam yazsam və bu salamı da eyni şəkildə siyahıya element kimi daxil etmək mümkündür. Yəni bu insert belə bir metoduydu. Insert metodundan sonra bizi gözləyir burada deməli clear metodu. Clear metodu siyahını silmədən siyahının bütün elementlərini silmək üçündür. Bir növ siyahını boş siyahıya çevirmək üçün istifadə oluna bilər. Run vurduq və gördüyünüz kimi len siyahı 0-dır. Yəni siyahımızda element yoxdur. Və hətta bundan daha əmin olmaq üçün print siyahını çapa çağıra bilərəm və təbii ki siyahı boş siyah formatında çapa çap olundu. Baxın boş siyahı. Yəni clear odur ki siyahının bütün elementlərini təmizləyir. Yəni içəridə heç bir element qoymur. Clear metodunu da öyrəndik. Bundan sonra bizi gözləyir copy metodu. Copy metodu maraqlıdır. Birinci siyahını ikinci siyahı ilə kopyalayır. Yəni bir siyahı var. Həmin siyahının dublikatını çıxarıb təzə bir siyahı yaratmaq üçün istifadə edə bilərsiniz. Baxın burada mənim birinci siyahım var və bu ikinci siyahı birinci siyahının kopyası olur. Bu nə qədər əhəmiyyətlidir? Baxın burada bir şey deyək. Məsəl üçün kopyanı çıxarandan sonra mən yazsam ki siyahı 1.append. Məsəl üçün, oraya bir dənə A hərfi əlavə etsəm və siyahı 1 ilə siyahı 2-ni çıxaranda çapar, siz bu fərqi görə biləcəksiniz. Baxın, fikir verin. Artıq siyahı 2, siyahı 1-in ikinci sətirdə kopyası olduğu üçün artıq üçüncü sətirdə aparılan dəyişikliklər siyahı 1-ə aiddir, amma siyahı 2-ə aid deyil. Çünki artıq siyahı 2 başqa bir siyahıdır. Və burada mən birinci siyahı 2-ni, sonra siyahı 1-i çap eləmişəm. Əgər bunların yerini dəyişdirsəm, siz bunu daha yəni olaraq görə bilirsiniz. Və run dedik və bu şəkildə gözəl bir kod ərsiyə gəlmiş oldu. Bunu da sildik və növbəti list metodumuza keçək. Count metodu. Count metodu çox vacibdir. Count metodu sayır, amma len-dən fərqli olaraq hər şeyi saymır. Nə demək istəyirik? Gəlin yapışdıraq. Məsəl üçün, mən burada count-a tapışıram ki, siyahımdakı birlərin sayını mənə göstər. Sayır və deyir ki, burada 2 dənə bir var. Bunun len-dən fərqi nədir? Məsəl üçün, mən əgər yazsaydım ki, print len, deməli, len siyahı. İndi bu fərqi özümüz görəcəkdik. Len ümumiyyətlə elementlərin sayını tapır. O mənə 4 göstərir. Çünki doğrudan da burada 4 dənə element var. Bu count isə mənə spesifik elementlər sayır. Yəni birlər sayır ki, görüm içəridə nə qədər bir istifadə olunub. Belə bir metoduydu. Düşünürəm ki, bu da aydındır. Və davam edirik. Extend metodu çox vacib bir metodlarımızdan biridir. Extend metodu siyahını siyahı ilə birləşdirməyə imkan verir. Extend metodu haqqında da gəlin bu kodu çalışdıraraq izah eləyək və bunun append-dən fərqinə də toxunacağım. Baxın, burada birinci siyahımız var, list 1, ikinci siyahımız list 2-dir. List 1-i list 2-yə birləşdirəndən sonra gəlin nəticələri ekrana verək. Baxın, siyahı 2-nin içərisində nə var idi? 3, 4, 5 var idi. Amma siyahı 1-in içərisində artıq həm 1, 2, 3 var, həm də 3, 4, 5 var. Yəni, bunların hamısı burada bir yerdədirlər. İndi deyə bilərsiniz ki, mən bunu append-lə eləyə bilərdimmi? Eləyə bilərdiniz. Gəlin, indi görək append-lə eləyəndə nə olur? Misal üçün, müvəqqəti olaraq mən bu hissəni deaktiv eləyirəm və buna bağlı olaraq aşağıdan özüm təzə kod yazıram. Yazıram ki, list 1, nöqtə, append. Append-in də içərisinə list 2-ni əlavə eləyək. List 2. Baxın, append-lə eyni işi gördüklərini düşünə bilərsiniz, amma belə bir fərq yaranır. Yəni, append götürdüyü hər hansı bir elementi bütöv bir element olaraq qatır həmin o siyahının içərisinə. Yəni, bir növ append-lə əlavə etdiyiniz siyahı birinci siyahının alt siyahısı olur. Yəni, append-dən istifadə edəndə siz əslində matriks yaratmış olursunuz. Yəni, siyahlar siyahısı. Amma extend-in işi odur ki, hər hansı bir siyahının elementlərini götürür və bu elementləri bir-bir belə deyək, əvvəlki siyahıya əlavə edir və fərq ortadadır. Yəni, misal üçün, mən burada Ctrl-Z vursam 2 dəfə, siz ekranda bu fərqi əyan olaraq görə bilirsiniz. Shift-Ctrl-F10 və buyurun. Yəni, append-dən istifadə etdiyiniz zaman siyahı ora bütöv bir element olaraq qəbul olunurmu deyim, daxil olunurmu deyim, belə bir şeydir. Bunu da sildik və davam edirik. Davam edirik növbəti
deməli metodumuzdan indeks metodudur. İndeks metodu adından da göründüyü kimi hər hansı bir obyektin yerini veya digər adıyla indeksini sizə qaytarır. Baxaq görək zapisimiz gedirmi? Bəli, heç bir problem yoxdur. Hər hansı bir elementin dediyimiz kimi indeksini sizə qaytarır. Onu yapışdıraq bura. Burada B-nin indeksini istəyirəmsə əgər RAM vururam və B-nin tutduğu yer 1'dir. Niyə? Çünki Python'da sayılma 0'dan başlayır. Onun yerdə onun tutduğu yer həqiqətən də 1 olur. Devam edək. Burada biz reverse metoduna gəldik. Reverse nədir? Reverse adından da göründüyü kimi siyahını tərsinə çevirən bir metoddur. Nəyə lazım olar? İşlədərsiz, işi yerini görərsiz. Reverse-dən istifadə etdiyiniz zaman verilmiş siyahı geridən başa doğru yığılmış olur. Amma reverse-in işini görən başqa bir funksiya metod daha var. Bu da sort metodudur. İndi sort, növbəti ilə sortdur. Sortdan danışaq. Sort əslində bunların içərisindəki ən qarışıq və ən qarmaqarışıq deyərdim ki, bir metoddur. Sortu axıra saxlaya da bilərəm. Görüm sortdan sonra nə var? Pop var. Pop sonuncudur. Popu izah eləyək, sonra sorta gələk. Çünki sort bunların içində ən uzun və ən qarışdırıcı metoddur. Popa gəldik. Pop neyinir? Pop, buradan baxırıq. Görürsünüzmü? Hər hansı bir elementi siyahıdan çıxarır. Və görürsünüzmü? Sıfırıncı elementi çıxardı. Əgər mən buna parametr verməsəm, bu susqunluq parametri olaraq hər zaman sonuncu elementi çıxarır. Yəni ki, bir neçə dəfə bu kodu çalışdırsanız da parametr verilməyəndə bu da deməli sonuncu elementi siyahından uzaqlaşdırır. Əgər təbii ki, parametr versəniz, onda ürəyiniz hansını istəyirsə, onu siyahınızdan uzaqlaşdırmağa qadirdir. Və gördüyünüz kimi, mən B-ni uzaqlaşdırdım və ya bir başqasını uzaqlaşdırdım. Belə. Məsələn, burada uzaqlaşdırdığı elementi sizə qaytara da biləcəyini düşünürəm. Məsəl üçün, bura bir dənə yazaq ki, data bərabərdir buna və pop və burada print. İnanmıram ki, bu kod işləyər, amma hər halda yazıram. Run. Yox, qaytardı, bəli. Baxın, bu mənə həm belə deyək, çıxartdığı elementi də qaytara bilir. Yəni, hansı elementi çıxardığını ekranı da verə bilir. Həm də təbii ki, öz işini görür və həmin elementi ümumiyyətlə siyahdan təmizləyir. Növbəti olaraq və son olaraq, dedik, ən çətini sona saxlamışıq. Ən çətin metodumuz, belə deyək, ən uzun və baş ağırdan metodumuz sort metodudur. Niyə? Çünki sortun belə deyək, parametrləri çoxdur. Baxın, burada görürsünüz, sort 2 parametr alır. Sort 2 parametr alır nədir? Birinci parametr hər hansı bir funksiya ola bilər, key dediyimiz. İkinci parametri isə, deməli, onun reverse-ünün açıq olub olmamağıdır. Gəlin bir-bir izah edək. Baxın, təsəvvür edək ki, bizim belə bir siyahımız var. Bu hissəni götürək. Yox, bu da çox oldu. Gəlin, bax, buranı götürək. Ctrl-C. Ctrl-V. İndi mən burada təsəvvür edəyim ki, həmin o metodu tətbiq edirəm. Yəni, sort metodunu tətbiq edirəm. Və reverse-ün açıq olduğu və reverse-ün bağlı olduğu hallara baxırıq. Ctrl-C və gələk bura Ctrl-V. İndi fikir verir. Reverse bərabərdir false-dur. Yəni, siyahını tərsinə yığmır. Saytrofik eləyir, amma siyahını tərsinə yığmır. Misal üçün, mən burada yazsam ki, print. Bunların hamısını printin içərisinə alsam. Bu şəkildə. Və indi görün, necə bir nəticə olur. Baxın, none oldu. None oldu, niyə? Çünki reverse bərabərdir bizdə false-dur. Əgər biz bunu bu şəkildə eləsək, bir dəqiqə bunu buradan hər hansı bir dəyişənə mənimsədək, data bərabərdir buna. Bundan sonra da mən print deməli data desəm, yəni indi run edək bu kodu və yenə də none nəticəsi alırıq. İndi reverse bərabərdir true olsa əgər bu şəkildə, bir də bunu run etdirsək, yenə də none nəticəsi alıram. İndi sual verə bilərsiniz ki, yəni none nədir? Yəni, niyə mən burada nəticə olaraq hər hansı bir siyahı və ya element yox da none nəticəsi almış oluram? Bunun cavabı əslində buradadır. Baxın, əslində bunun cavabı buradadır. Əgər mən burada sortu heç bir parametrsiz versəm, buradan fikir verin, izahda da yazıldığı kimi susqunluq parametri ilə, bu zaman o mənə bunların hamısını, belə deyək də, bir növ düzmüş olur. Misal üçün, bunu tətbiq elədik bura. Misal üçün, my list bərabərdir bu şəkildə və buradan da bunu çıxartdıq çapa və run dedik. Fikir verin, nə baş verdi? Susqunluq parametrini mən true qoymuşam. Yəni, burada əlifba sırasına uyğun olaraq
reverse açıqdır. Reverse açıqdır ne deməkdir? Yəni hərfləri tərsinə yığır. Əgər reverse-ü mən bağlasam, reverse bu arada necə gəlir? Çox sadə. MyList yazıb nöqtə qoyub sort yazdığınız zaman reverse yazanda reverse bərabərdir çıxır. Buradan da siz false ya da true əmrlərini qoya bilirsiniz. Bu dəfə reverse false-dur. Reverse false-dursa təbii ki A'dan sona doğru yığır. Bu sortdur. Sortun gözəlliyi odur ki, sortirovkadır. Yəni artan və ya azalan sırayla, əgər reverse bərabərdir true-dursa artan sırayla, reverse daha doğrusu reverse bərabərdir true-dursa azalan sırayla, yəni tərsinə, reverse bərabərdir false-dursa bu zamanda artan sırayla düzür. Yəni bu reverse-in işinə fikir verin. Bunun daha maraqlı eləyən, yəni bu belə deyək, metodu daha maraqlı eləyən bu metodun funksiyalarından bir yerdə işləyə bilməsidir. Məsəl üçün, burada bizim vəsaitimizin içində ikinci bir nümunə var və həmin o nümunəni götürək, Ctrl-C. Burada ola bilsin ki, funksiyalar sizə aidin deyil, amma narahat olmayın, yəni burada bir problem yoxdur. Bu funksiyasində, burada əslində bu kod nə işə yarayır? Bu kodun əlində bir siyahı var, məsəl üçün, MyList var, amma bu siyahı tapıllardan ibarət bir siyahıdır. Yəni, necə izah edək bunu? Məsəl üçün, bu siyahının özü, belə sizi başa salaq ki, çoxlu-çoxlu kiçik tapıllardan ibarətdir. Yəni, bu tapılların siyahısıdır. Və əgər belədirsə, deməli, burada biz, və salam, bu da gözəl, və deməli, burada biz, fikir verirsinizsə, bir dənə funksiya yaratmışıq. Bu funksiya nə edir? Gələn hər bir siyahı elementinin, yəni misal üçün 1 ilə 9 ya da 3 ilə 8 ya da 5 ilə 7 ya da 7 ilə 6 gələndə bu onların ikincisini alır. Yəni misal üçün 1 ilə 9-dan ibarət olan tuple-ın içində bu mənə 9-u götürür. Niyə 0? Çünki 1-dir. 1 9-dur da, yəni o ardıcılığa görə və bu mənə misal üçün 3 ilə 8 gələndə 8-i götürür və bu nə edir? Baxın, MyList bərabərdir sort, key bərabərdir getSecond. GetSecond nədir? İkincini götür. İkincini götür mənim bu funksiyamın adıdır. Yəni, mən bu koda tapışıram ki, ikincini götür və ikinciyə görə müqayisə apar. Yəni, burada fikir verin, iki dənə məlumat var. Yəni, siz bunların hansına görə müqayisə aparacağınızı bilmirsiniz. Yəni, hansına görə sortirovka eləyəcəyinizi bilmirsiniz. Misal üçün, bunu mən run etdirdiyim zaman, indi misal daha da yaniləşdirəcəm təbii ki, hələlik bunu başa düşək. Burada fikir verin, reverse bərabərdir true-dursa, bu zaman azalan sırayla düzməlidir. 9, fikir verin, bura baxın, 9, 8, 7, 6. Əgər mən istəyirəmsə ki, bu parametr olaraq 1-i, 3-ü, 5-i və 7-ni götürsün. Bu dəyişikliyi gətirib datanın içərisində, getSecond-ın içində eləməliyəm. Deyirəm ki, bu dəfə sən siyahının birinci elementlərinə bax və ardıcılığı ona əsasən düz. Hə, bu da ona əsasən düzür. Baxın, 7, 5, 3, 1 olaraq təyin edir. Burada getSecond bir funksiyadır və bu getSecond haqqında, yəni ümumiyyətlə funksiyalar haqqında bizim əlavə bir videomuz olacaq. Sadəcə, bunu maraqlı eləyən odur ki, sort metodu, özünə key olaraq, yəni parametrlərindən biri olaraq hər hansı bir funksiyanı qəbul edə bilir və bu, bunu daha güclü bir alətə çevirir. Yəni, bunu nə üçün istifadə edə bilərsiniz? Gəlin, belə bir şey fikirləşək. Misal üçün, işçiləriniz var. Həmin işçilərinizin adı Anar, sonra Asim, misal üçün, Orxan, belə deyək, bir dəqiqə, deməli, Orxan və Nübardır. Nübar olmasın, günay olsun. Misal üçün, bu sizin işçilərinizdir. Bu işçilərinizin hər birinin müəyyən bir yaşları var. Misal üçün, 26 yaş bunundur. Misal üçün, 38 yaş bunundur. Misal üçün, 17, yox, 27 yaş bunundur. Və misal üçün, 36 yaşda, misal üçün, bunundur. Bu şəkildə sizin siyahılarınız və işçiləriniz və bu işçilərinizin, belə deyək, daha doğum tarixləri var. Və indi gəlin, biraz da dərinləşdirək. Tutaq ki, bunların maaşları da var. Bu adam alır 500.00, bu adam, deməli, alır, tutaq ki, 350.00, belə, bu adam da alır, misal üçün, deyək, 800.00 və bu adam da, tutaq ki, alır 450.00. Deməli, tam 0-0. Görək bir problem yoxdur ki, RAM yoxdur. Əla. İndi burada fikir verməyinizi istədiyim nədir? Baxın, mən bu işçilərimi, yəni bu mənim işçilərimdir, təsəvvür edək ki, mən bu işçilərimi onların yaşlarına görə,
onların maaşlarına göre ve onların həmçinin adlarının ilk hərflərinə görə sıralaya bilərəm. Məsəl üçün, gəlin elə eləyək ki, bu işçilər burada adlarının ilk hərflərinə görə sıralansınlar. Bu zaman bura qədər düzdür, yəni datanın 0-cı elementi götürürəm. 0-cı element kimdir? Bunların adlarıdır. Siyahını sıralamanın adlarına görə aparıram. Reverse bərabərdir, true-nu söndürürəm, çünki qoyun tərsinə düzməsin. Burada print my list olunan yerdə isə mən daha maraqlı bir şey eləmək istəyirəm. İterasiyadan istifadə edirəm. Keçən dəfə biz iterasiyadan danışmışdıq. Deyə bilərəm ki, for i in my list. My listin içərisindəki hər bir element üçün print i. Yəni bu i elementi nə ilə? Çap elə. Və burada artıq mən bunları alt-alta çap olunmuş halda görməliyəm. Run dedik və fikir verin. Anar, Asim, Günay və Orxandı. Adlarına görə düzülüblər. İndi mən istəyirəmsə ki, onlar mənə, misal üçün, yaşlarına görə düzülsünlər. Bu zaman bunun 0-cı yox, 1-ci elementinə baxmalıyam. Yəni ki, 26-ya, 38-ə və s. İndi bu dəfə run etdiyim zaman, görsünüz mü, artıq onlar yaşlarının artma sırası ilə düzüldülər burada. Və bir iş daha görək. Gəlin burada artıq biz onları maaşlarına görə düzək. Maaşlarına görə düzək 0, 1, 2 və bu zamanda maaşlarını gəlin tərsinə düzək. Reverse-ü true eləyək və reverse açılsın. Yəni maaşların azalma sırası ilə düzək bunları. Və gördüyünüz kimi deməli 800, 600, 450, 350 və s. Yəni bu, belə deyək, sort metodunun üzərində bu qədər vaxt xərcləməyə həqiqətən də deyir. Çünki sort metodu əgər ki, funksiyalarla bir yerdə işləməyə qadirdirsə, bu arada sort funksiyayla bir yerdə yazanda funksiyanın yanındakı iki mötərizəni yazmayın. Normalda biz əgər bir funksiyaya müraciət ediriksə, misal üçün bu get second-da müraciət ediriksə, yanında mötərizələr açılır, siz onları yazmayın. Fikir verin, mən yazmamışam. Və bu zaman siz belə deyək, sort metodunun hər hansı bir funksiyayla bilgə işləməsini təmin edirsiniz ki, və orada funksiya sizin üçün çox güclü bir alət olur. Misal üçün, burada mən başqa şeylər də edə bilərdim, yəni müəyyən bir bu datanı götürüb, misal üçün bu maaşı götürüb, bunu müəyyən bir prosedurlara bu funksiyanın içində məruz qoyub, sonra çıxara bilərdim və bunu əsasən müqayisəmə apara bilərdim. Bunlar hamısı mümkündür. Misal üçün, burada əgər bunların başqa dataları da varsa, mən bu iki datanı bir-biri ilə qarşılıqlı şəkildə analiz edib, bunu əsasən bir sortirovkada apara bilərdim. Yəni, ona görə sort metodunu öyrənərkən, sortun bu iki funksiyasını, yəni reverse parametrinin funksiyalarını və həmçinin key parametrinin funksiyalarını, həmçinin o parametrin funksiyayla necə işlədiyini də öyrənməyiniz məsləhətdir ki, bu sizə görəcəyiniz işlərdə çox böyük kömək olacaq deyə düşünürəm. Əsas planımıza geri dönürük və burada da görürük ki, əsas planımız da artıq bitib. List metodları bu qədər idi. Uzun bir video olduğunu düşünmürəm. Çox faydalı bir video idi. Növbəti video dərslərdə görüşənə qədər deyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. Hələlik.